Bugünkü cümə xütbəmiz xeyirxahlıq haqqında, yaxşılıq haqqında olacaq. Biz hər zaman xeyirxahlıq deyəndə adətən ehtiyac sahibinə maddi yardım nəzərdə tuturuq, elə düşünürük. Amma əslində xeyirxahlıq sadəcə bir insana maddi yardım etməkdən ibarət deyil. Hədisdə buyururlar ki, xeyirxahlıq insanlara gözəl söz deməkdən ibarətdir. Xeyirxahlıq odur ki, bir insanın bilmədən qəlbini qırmısan, incitmisən, o incimiş qəlbi ovutmaqdır. Gedib onun könlünü almaqdır. Hədis davamında buyurur, xeyirxahlıq budur ki, bir dənə yetimin başına nəvaziş göstərəsən. Yetimin başına bir sığal çəkəsən. O yetimə onun yetimliyini hiss elətdirməyəsən. Görürsən, yetimdir, dərdi var, əyləşib o yetimin dərdini dinləyəsən. Deyir, xeyirxahlıq budur. Sonrasında buyurur, xeyirxahlıq, görürsən, bir insan yaşlıdır, ona bir dayaq olasan. Əlindən tutasan, nə bilim, yol keçirəsən, istədiyi yerə aparasan. Xeyirxahlıq deyir, budur ki, görürsən, 2 nəfər küslüdür, onları barışdırasan. Xeyirxahlıqdır. Görürsən, bir insanın dərdi var, demək ki, mənim də dərdim var. Otur onun dərdini dinlə, bir dərdinə çarə olasan, ona ümid ver, onun yükünü yüngülləşdir. Hədisdə buyurur, bunların hamısı xeyirxahlıqdır, xeyir əməllərdir. İbadətin savabına bərabər olan əməllərdir. Allah Teala Quran-ı Kərimdə buyurur bunu. Bir şübhəsiz ki, Allah ədaləti, yaxşılıq etməyi və qohuma haqqını verməyi əmr edir. Baxın ayəyə. Allah burada göstərir ki, ey mümin, əgər sən özünə mömin deyirsənsə, sənin boynunda haqdır ki, insanlara yaxşılıq və xeyirxahlıq eləyəsən. Bu, Allahın sənə olan əmridir. Düşünək, baxın, bir insana bir acı sifət, xoşa gəlməz bir sifət göstərsən, onu incidərsən, hə? Amma bir insana gözəl bir təbəssüm göstərsən, onu sevindirərsən. Onun qəlbini şad eləyəsən. Hədis buyurur ki, bu xeyirxahlıqdır. Xeyir əməl elədin, bir nəfərə deyir, xoş söz deyərsən, gözəl sözlər deyərsən. Deyir, birinə bir əl tutarsan, onu ümidsizlikdən tutararsan. Allah yanında deyir, bu xeyirxah əməldir. Çünki buyurur ki, hədisin davamında, deyir, bəzən bizim kiçik hesab etdiyimiz o yaxşılıqlar var, ha. Düşünürük ki, bu kiçikdir. Allah yanında deyir, bəlkə də dağ boyda savabı var. Bu haqqda düşünmürük. Açıq danışada bu günləri birinin dərdini dinləməyə kiçik kimi baxırıq. Birinin əlindən tutub yol keçirməyə kiçik kimi baxırıq. Deyək ki, bu nədir ki, eləyirəm, nə var burada? Bu bizim üçün kiçik görsənir, amma hədis ilə Allah yanında bəlkə də dağ boyda savabı var. Sən bunu fikirləşmirsən. Bu işlərdən deyir, başda xeyirxahlığa. Həzrəti Peyğəmbərin hədisidir, deyir, insanlara ən xeyirli olan, insanlara ən faydalı olandır. Ən xeyirli şəxs odur ki, insanlara fayda etsin. O və hədisə biraz nəzər yetirəndə görürsən ki, insan gələk tək özünü düşünməsin. İnsanın düşüncəsi bu olsun ki, başqalarına fayda verim. İnsanlara xidmət edeyim. Bugün baxırsan cəmiyyətin, dünyamızın, əhatəmizin ən çox ehtiyac duyduğu şey ilə xeyirxahlıqdır. Hər kəsin buna ehtiyacı var. Çünki görürsən, insanların qəlbi artıq yorulub, kasıblar var, ehtiyac sahibləri var, onların köməyə ehtiyacı var. Vallahi billahi. Ağır vəziyyətdə olan insanlar var, onların yardıma ehtiyacı var, o qədər yetimlər var, kimsəsizlər evində olan uşaqlar var, atadan, anadan məhrumdular, onların şəfqətə, sevgiyə ehtiyacları var, gedib onları axtarmaq lazımdır. Nə qədər o qocalar evi var, atalar var, analar var, övlad həssətindədir, görsün, övlad atıb gedibdir. Gedib onları axtarmaq, onların dərdinə şərik olmaq, bir əllərindən tutmaq, bir onlara xoş söz demək, nə qədər böyük savabı var, vallahi billahi. Allah Allah'ın bizdən istədiyi şeylər deyə bular. Ki, gedin bu işləri görün. Nə qədər gənclər var, nəsiyyətə ehtiyacları var. Bugün görürsünüz də, nə qədər o pis vərdişlər artıbdır.
Görürsən bir gəncdir, yolunu azmaq üzrədir, ona nəsiyyət ver. Nə qədər ailələr var, ailələrdə söz-söhbətdir, ətrafımızda dolu deyə belə insanlar. Görürsən, qohumda var, qonşuda var, yaxında var, dostun ailəsində var. Onların mehribanlığa dəvət etmək, o ailəni birləşdirmək. Həzrəti Peyğəmbər hədisi deyir, bunların hamısı ən böyük xeyirxah əməllərdir. Ki, insan Allahın yaratdığı bəndə bu işləri görər. İnsanlara dəstək olar. Bir çoxumuz düşünür ki, mənim imkanım azdır, mən niyə bilərəm ki? Mən nə cür xeyirxah əməl edeyim, yoxdur axı mənim imkanım. Amma yaxşılıq üçün yenə deyirəm, var dövlət lazım deyil. Səmimi şəkildə bir dənə dua eləsən, ən böyük xeyirxahlıq olsun. Gözəl bir dənə dua eləsən. Yenə deyirəm, yolunu azmış bir insana yol göstər. Ən böyük xeyirxahlıqdır, valla. Bir insana salam vermək, bir kasıbın yanında əyləşmək, bir ondan çörək yemək, demək, gülmək, bir çayını içmək, bir dərdləşmək, ən böyük xeyirxah əməllərdir bunların hamısı. Susuza su ver. Deyir, bunların hamısı ibadət sayılan xeyir əməllərdəndir. Sanki sən ibadət elədin. Allah sənə onun savabını verir. Və gözəl bir hədisdir, bu da. Deyir, insan xeyirxahlıq eləyəndə əslində başqasına yox. Birinci o xeyirxahlığı özünə edir. Sən düşünürsən, başqasına yaxşılıq elədim, xeyir iş gördüm, hə? Həzrəti Peyğəmbər buyurur ki, birinci o işi özünə edirsən. Çünki deyir, insan nə qədər xeyirxahlıq eləsə, qəlbi yumuşalır. Vicdanı oyanır. Mərhəmət hissi, rəhmət hissi oyanır. Unutmayaq da, həyat qısadır, fani bir dünyadır. İnsan bu dünyada nə var dövlət aparır, nə mal mülk aparır, nə şan şöhrət aparır, nə vəzifə aparır, nə aparır. Bu dünyadan köçəndə apardığımız xeyir əməllərdir. Bir dənə onu apara biləcək. Başqa hissini aparmaq olmur. Ən gözəli deyil o da, sabah Allahın huzurunda dayananda sənə kömək olan sənin o xeyir əməllərin olacaq. Etdiyin xeyirxahlıq olacaq. Başqa bir dənə hədis deyim sizə. Deyirsən, bu dünyada bir acı doyuzurarsan, sənin ən çətin vaxtın qiyamət günüdə, deyir, Allah səni qiyamətdə doyuzuracaq. Deyir, bir dənə bu dünyada görərsən bir nəfər yetimdir. Deyir, o yetimin göz yaşını silərsən, Allah sənin nə qədər qəmin var, hamısını silər. Bu dünyada deyir, bir dənə ehtiyaclının qəlbini sevindirərsən, Allah sənin qəlbə aramlıq verər, aramlıqla doldurar. Və buyurur, bir insana, bir ehtiyac sahibinə əl uzadarsan, Allah sənə ən çətin anında yardım edəcək. Diqqət edin, ən çətin an deyəndə hədisin açıqlaması da var. Deyir o, çətinliyin üzr istəyən belə loru deyirlər çıxsa deyir, pik nöqtəsi var ya, hər yerdən əl üzülür ha. Deyir, o anında Allah sənə yardım edəcək. Baxın Quran ayəsinə. Zəlzələ surəsinin 7-ci ayəsinin məşhur ayətdə Bismillahirrahmanirrahim Fəmən yə'məl miskələ zərrətin xeyrən yərə. Kim zərrə qədər deyir ayədə. Kim zərrə qədər deyir yaxşılıq etsə, mütləqdən mütləq Allah ona onun əvəzini verər. Nə gözəl ayədir. Bu bəyan hədis deyirə Peyğəmbər. Deyirsən ki, insanlara fayda verirsən, insanlara kömək verirsən, onun xeyri birinci sənin özünə. Ayə də onu təsdiqləyir, ha. Zərrə bilirsiniz də ölçmək olmur. Allah deyir, zərrə qədər bir dənə yaxşılıq elə, onun əvəzini sənə qat-qat verəcəm. Bilsə bir dənə hədis, deyir, xeyirxahlığa başlamaq istəyirsən, birinci deyir, özündən başla. Özünü xeyirxah elə. Necə? Evdə ailəyə qarşı xeyirxah ol. Bütün hədislər demək olar, mən nə qədər, elə hər xütbədə hədislər oxuyuram, hamısında da elə fikir verirəm, elə yazı-yazara bunu düşünürdüm. Görürsən, bütün hədislər birinci ailəyə toxunur, ailə tərəfə toxunur. Deyir, xeyirxah olmaqsan birinci öz evindən başla, ailəndən başla. Ailəvə qarşı xeyirxah ol. Get valideynlərinə qarşı mərhəmətli ol. Qohumlarınla əlaqəni möhkəmləndir. Vacibdən vacibdir bu. Qonşularına qarşı diqqətli ol. Bundan sonra başlayır. Deyir, yoxsulları unutma. Ged yoxsulların yanında ol. Kimsəsizləri axtar. Ged onlara kömək ol. Sonra buyurur, bütün insanlarla birləşin, bir-birimizin dərdinə şərik olun. Çünki
mərhəmət göstərmək istəyən insan mərhəmətli olmalıdır. Yaxşılıq gözləyən insan özü yaxşılıq eləməlidir. Və bir insan ki, buyurun, Allahın rəhmətini istəyir, Allahın bəndələrinə qarşı şəfqəti birinci özü göstərməlidir. Hamımız Allahın rəhmətini istəyirik. Birinci o bəndələr ki, var Allahın yaratdığı. Onlara qarşı elə bir özün rəhmət göstər, mərhəmət, şəfqət göstər ki, Allah sənə qarşı rəhmli olsun. Sonda bir dənə dua eləyək. Allahın verə izzətinə, cəlalına, böylüyünə, qüdrətinə xatir. Ya Rəbbim, bizim qəlblərimizi mərhəmətlə, rəhmətlə doldur. Amin. Allah bizləri xeyir sevən, xeyir işlər görən bəndələrindən qərar versin. Amin. Allahım, əllərimizi yardım etməyə, dillərimizi gözəl sözə, qəlblərimizi bağışlamağa öyrət, ya Rəbbim. Amin. Allahım, ehtiyac sahiblərinə ruzi bəxş elə. Amin. Allahım, o qədər duaya ehtiyac olan xəstələrimiz var, o xəstələrimizə şəfa ver. Amin. Qarda qalan bacılarımız var, qardaşlarımız var ki, bizdən dua istəyiblər, Allahım, onlara nicat ver. Amin. Ümmətimizə birlik bəxş elə, evlərimizə bərəkət ver. Sonda Allahım, qəlblərimizi iman nuru ilə doldur. Amin.